Salam değerli izleyiciler, her birinizin her vaxtınız xeyir olsun. Bu videolarımız sayfamızdaki xanımlarımız için gəlir. Allah her birinizin canına can sağlığı versin. İstər sayfamız olsun, istər qıraqda olsun. Biz yaxşı qadınlarımızın həmişə qayısında boynayırıq. Allah her birinizin uzun ömür can sağlığı versin. Bu gül bazarıdır, Gəncə mal bazarının içindən. O belə gözəl güllərimiz var. Həmi gətirdik. Qozlardır, güllərdir. Çeşidi çoxdur. Hətta belə çiyələmə kimi. Özünüz də öz gözlərinizin şahidi olasınız ki, sizlər üçün necə də gözəl video çəkməyə üstünlük verdik ki, sizlərdən də bizə dəstək olmasın, kanallarımıza abunə olasınız, bildiriş butonlarını açasınız ki, daha da gözəl videolarımız olsun. Vallar belədir ki, hamısı bazarınız olsun. Nətərsiz? Şükür Allah. Mən yol kolarda söyleyeyim. Bunlar majaveniklər. Majavenik yol koları. Qoy bircə dəqiqə. Bunlar majaveniklər. Asma gülləriniz də var. Maşallah olsun. Təzə yerinizdə sağlıqla. Sağ ol. O belə asma qavlı zaddı gülləri var. Bunlar ne senin başlayacak? Qavlı zatdır da belə 6 manat 5 manat. Bu nə gülüdür bəs? Sizə açır ətə bunlar? Bunlar açır, bəli. Nə gülü gedir ətə? Tradisional lavandalardır. Lavandalardır. Bunlar tradisionallardır. Aha. Bunlar tradisionallardır. Bak gözəl güllər bunlardır. Tradisionallardır bunlar. Bunlar 25 manatdır. Spatak güllər bunlar 12-dir. Balacalar 6. Krasulalardır. Maşallah. Bugün seçdiniz. Qabaqçına baxanda yaxşıdır. Burada kölgə yaranıbdır deyim. Bir balaca elə bil, bir balaca şeyləyə bilirik. Bak bunlar aslında... Kuramaşqadır eləmi ətə? Bunlar yox, bunlar Kazanyadır. Afrikanski lava ramaşqada deyirlər el arasında. Bunlar neçədir? Kazanyadır, bəzən Kazanyadır. Balacalar 2 manatlı yekələr yox. Bunlar nədir? Bunlar kül qablardır. Bunlar dipcəklərdir. Qabaq tərəfdən baxsan, bax, gövşət gözəldir. Bunlar dipcəklərdir. Bizim çəkilişlərimizin sizə xeyri var mı ətə? Bax, bunlar tikansız qızıl güllərdir. Aha. Tikansız qızıl. Neçə ilə başlayacaq qızıl güllərimiz? Qızıl güllərimiz 10 manat. 10 manat. Bəzən indi bir 9. Biz tərəfdən zəh gəlsə? Yox, təbii ki, güzəş də olur. Bir də izləyicilərimizdən soruşurlar ki, bu gülün ləçəkləri olur belə. Bəli. Burada ağlı qırmızı olur, qaralı olur. Onlardan varmı deyirlər? Bəli, var. Onlar fokuslardır. Bax belələri də var. Belə prop indi yaydır. Ana yayda güllər çox böyükdür. Görürsünüzmü? Qarışıq rənglər var bunlardır. Bu belə yaxından çəkək ki, belə tam görsünlər. Bunlar da 10 manatdır. Ata. Bu fokuslar biraz bahada eləyir, 10 manat eləyir. Siz tərəfdən zəng olanda da aşağı eləyir. Biz tərəfdən zəng gəlsə. Bax bunlar da fokuslardır. Endirim var. Bax belələri də var. Maşallah olsun, bir-birindən gözəl güllərdir. Roza böyük qoburumuz olacaq. Rozalar yayda, belə istiləndə, indi bu saat 40 dərəcədir. Elə yaxşı aşıq. Yaz payız ayları bunlar gözəl aşıq. Yaz payızda bunlar, indi gənə də, indi o nüsbətdə belə güllər bu dəqiqənə harada var. Hə. Mini rozalarımız ləzzətli var, begonyalar ləzzətli var, öz aşağı qiymətli bir madəlli qəpik kimi artdı. Bax, gözəl, qəşək. Siyələmlərimiz... Təbii çiyələm. Super çiyələmlərdir. Üstündə meyvəsi. Bəli. Fuksiyalarımız var, qarfinciyalar var. Qozlar deməli bunlar. 10 dənə axırıncı üstü meyvəlini gətdi. O da bir 4-ü, 3-ü qalıb. 4-ü qalıb. Deməli bunlar Cənubi Amerikadır. Nə tər? Bunlar deməli sezon fərqini yer, bizdə yaz olanda onlar da faizdir. Onlar da faiz bizdə yaz. Görün, meyvəli qozlar təzə meyvə gətirir. Bax, indi məndə payızda yüzlərlə ağac olacaq ki, təzə meyvə gətirəcək. Üstündə fakt, bax gördüyünüz kimi. Bu bir ildə ikinci səfərdir meyvəli. Belə ağaclar çox olur. Təbii ki, bu meyvəni saxlamayacaq. Təbii ki, saxlamayacaq. Gördüyünüz kimi dəyərli izləyicilərimiz. Qozun üstündə qoz var. Bir balaca da təzədən çiçəkləyib, təzədən bir də bar verir. Çünki yerlərini dəyişirlər. Mühidə uyğun hərəkət edirlər. Elə bilirlər vətənlərindədirlər. Bunlar Cənubi Amerikalar. Qozlar neçə ilə başlayır? Bunlar ən aşağı yeri, ən aşağı yeri 10-dur. İndi 15-dən başlayırıq, indi hədə belə düzəldir.
Bize bir tane nömrə verersen. 3 tane 4 tane üstü meyveli ağaçlar kalır. Bize bir nömrə deyin. Çok maraqlı ağaçlardır bunlar. Özde iri nazik kalır. Allah sizi ömür versin. Allah kömür. Bize bir tane nömrə deyin zahmet olmasın. Nömrə 055. 055. 549. 549. 59. 59. 75. 75. Bəli. Allah ömür versin. Allah köməyiniz olsun. Yəqin ki, həmin nömrənin WhatsApp-ı da işləyir, hə? Bəli, bəli. Allah yaxşı bədələr. Allah rızanızı versin, hə? Belə gözəl güllər içində minnətdarım. Xalqımızın, millətimizin əvəzinə mən təşəkkürümü bildirirəm. Allah köməyiniz. Allah sizi ömür versin, hədələr. Bu da İntiranda bana asma gülleri sevir, çok sevir. Allah ömür versin. Asma gülleri sevir. Şimdi bunları da artırmak lazımdır. Bir tane yeke düzeltmişsen ki bir yüzden asak koy. Allah rızanızı versin kadın. Bazarınız olsun. İnşallah, sağ olun.